sahibkarlığa kömək milli fondu Akstafanın Göycəli kəndində işgüzar forum keçirib. 90-a yaxın sahibkarın iştirak etdiyi tədbirdə 48 sahibkara 610 min manat güzəşli kredit verilib. Verilən kreditlər heyvandarlıq, quşçuluq, tərəvəzçilik və un məmulatları sahəsinin inkişafına yönəldiləcək. Bir neçə dəfə güzəşli kreditdən yararlanan fermerlər isə bu sahəni daha da şaxəli etmək üçün növbəti dəfə kredit almağa hazırlaşır. Həmçinin bunun hesabına regionda 50 yeni iş yerinin açılması da mümkün olacaq. Sahibkarlığa kömək milli fondunun icraçı direktorunun Mavini Arif Vəlimənmədov çıxış edərək, indiyə dək Gəncə Qazax regionunda fəaliyyət göstərən sahibkarlıq subyektlərinin 6000-dən çox investisiya layihəsinin maliyyələşdirilməsinə 221,6 milyon manat güzəşli kredit verildiyini bildirib. Forumda sahibkarlarla güzəşli kreditlərin alınması mexanizmi barədə məlumat verilib. Akstafada həyata keçirilməsi məqsədə uyğun hesab olunan nümunə və layihələr təqdim olunub. Gülü Əliquliyeva, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.